Naxçıvan savaşının haqqına qanun əsasən, Naxçıvan savaşının üç hissəyə bölünür. Məhdudlaşdırılan hesablaşmalar, yalnız Naxçıvanda həyata keçirmək olan hesablaşmalar, Naxçıvanda həyata keçirilməsi məhdudlaşdırılan hesablaşmalar. Bugünkü video çarxımızda biz yalnız Naxçıvanda həyata keçirmək olan hesablaşmalar haqqında danışacağıq. Naxçıvan savaşının qanunun 3.4-cü maddəsinə əsasən, bu əməliyyatlar yalnız Naxçıvanda həyata keçirilməlidir. Birincisi, vergilərin, gömrük rüsumları və yığımların, qanunla verilmiş icbati cərimələrin, maliyyə sanksiyalarının, faizlərin, lizinq əməliyyatı üzrə borcların ödənilməsi və kreditlərin verilməsi. 2. Sığorta fəaliyyəti haqqında və icbari sığorta haqqında Azərbaycan qanunlarına verilmiş ödənişlər. 3. Dövlət orqanlarına, dövlət mülkiyyətində olan və payların, səhmlərin nəzarəti, zərfi dövlətə məxsus olan hüquqi şəxslərə, büdcə təşkilatlarına və publik hüquqi şəxslərə ödənilən xidmət haqqları və digər yığımlar. 4. Əməliyyatların həcmi, artıq 13 ay dövrün istənilən ayında aylarında 200 müvəqqəti olan pərakəndə ticarət, iaşə və xidmət sahəsindən fəaliyyət göstərən şəxslər istisna olunmaqla, digər şəxslər tərəfindən əmək haqqlar, pensiya, təqaüd, maddi yardım, müavinətlər, kompensasiyalar və təzminatlar. İstasyonar telefon xidmətlər və kommunal xərclərin ödənilməsi. 6. Faizsiz pul vəsaitlərin, vergi ödəyicisi olmayan şəxslər tərəfindən pul vəsaitinin verilməsi hallarda istisna olunmaqla, digər ayrımaların ödənilməsi və qaytarılması. 7. Dövlət satın alma müqaviləsi üzrə əldə olunan vəsaitin istifadəsi, xərclənməsi. 8. Təhsil haqqlarının ödənilməsi. 9. Tur agentlərə olan ödənişlər. Bu qanun 3.3-cü maddəsinə əsasən, Naxçıvanda müəyyən olunmuş hesablaşma limitinin altında olmayaraq, yəni hər hansı bir vergi ödəyicisinin 30 min və ya 15 min manat məbləğində Naxçıvanda ödəniş etmək hüququnun olmasına baxmayaraq, çıxışının əvvəlində sadaladığım hesablaşmalar üzrə ödənişlər yalnız Naxçıvanda həyata keçirilməlidir. Tutaq ki, dövləti 200 min manatdan aşağı və sadələşmiş vergi ödəyicisi olaraq pərakəndə ticarətlə məşğul olan AMMC yanvar ayında bu ödənişləri etməlidir. 15 min manat məbləğində qayma faktura əsasında alınmış malların dəyərini, 1200 manat məbləğində kommunal ödənişini, 2500 manat məbləğində dövlət büdcəsinə vergi ödənişini, 4000 manat məbləğində məcburi dövlət sosial sığorta haqqı üzrə ödənişi, 1000 manat dəyərində icarə haqqını, 400 manat işçilərin icbari sığortası üzrə ödənişi. Qeyd etdiyim misala əsasən, AMMC-ni yanvar ayı ərzində 15000 manat nağd ödəniş etmək limiti olmasına baxmayaraq, kommunal, işçilərin icbari sığortası və dövlət büdcəsinə olan ödənişləri mütləq şəkildə nağd qayda ödəməlidir. Amma qalan ödənişlər, malın dəyəri, icarə haqqı və məcburi dövlət sosial sığorta haqqı üzrə 15000 manat məbləğində nağd qaydada və 15000 manatdan artıq olan hissəsini isə mütləq şəkildə nağd qayda ödəməlidir. Əks halda qanun tələblərini pozularsa, vergi ödəyicisi vergi məcəlləsinə əsasən maliyyə hüquqlarına məruz qala bilər.